Bu günlərdə nə haldaydı bilmirəm. Mən sizə sual verirəm. 18 yaşında bir xanımın qoluna girib aparmalıdılar peyğəmbərin məzarına. Xanımlara dedi qolumdan tutun gedim axırıncı gün peyğəmbəri atamı ziyarət eləmək istəyirəm. Yazırlar evindən oranı ziyarət eləyənlər görüb də Peyğəmbər xanım Zəhran. Evindən məzarına gedənəcən neçə yerdə oturdu. Dedi, "Diyanım mən oturum, hərəkət eləyə bilmirəm, taqətim yoxdur." Qabırğanın ağrısı pis olur deyirlər, nəfəs almaq olmur. Gəldi Peyğəmbərin məzarının üstünə. Ya əbəta, rufiət qüvvəti, ata gücüm tükənib dayı. Dayı qüvvətim qalmadı. Və şəmu təbii ədai, mənə dil yarası vururlar. Ata bilirsən mənə nə deyirlər? Deyirlər Beytulmaldan oğurluq eləyirsən. Mənə deyirlər Beytulmala əl uzadırsan. Zeynəb deyir, anam məsciddən qayıtdı. Gördüm üzü qibləyə dayanıb dua eləməyə. Əllərini duaya qaldırdı. Mən sevindim ki, anam bəlkə özünə şəfa istəyər. Amma elə bir dua elədi ki, məni məyus elədi. Üzü qibləyə dayandı. Dedi, göstərdi atam əlini, dedi, ilahi sən and verirəm o dizlərini qucaqlayıb oturan qərib, məzlum əlinin haqqına. Allahümmə əccil vəfati səri'a. İlahi ölümümü tez çatdır. Day doydum dünyadan. Əlinin bu halına bundan artıq taqətim yoxdur. Əla lənətullah ələl qavmiz zalimin.